Salam arz edirəm siz, əziz bu bardamanı görənlərə. Mən Cəlili Cəliliyəm. Bugün sizin xidmətinizdə olacağım. Babaki Yazdi, otaq fərmanda mənim həmkarımdır bugün. Bugünkü bərnamımız Hizbi Komünisti Karigərinin salgərdi mordundadır və onun rabitəsi arvatların azadlığı ilə. Xəbəriz şahid olmuş ola ki, Hizbi Komünisti Karigəri təribən 29 il bundan qabaq təşkil tapdı. Və bugünkü biz bərnamını zəbd edirik. Şənbə günüdür, desambrın 5-i. Sabahki yək şənbədə Hizbi Komünisti Karigəri İran 29-cu ilin cəşn tutacaqdır, mərasım olacaq ki, ümidvaram sizlərdən də orada olmuş olasınız. Bu rabitədə və çünki bu salgərd hizb təqribən həmzaman, kamilən həmzaman dəyilir, vəli yaxındır 25-i Novembrinan ki, Ruz Cəhaniyə mübarizə əleyhə xüşunət bərzənandır. Yəni, arvatların əleyhinə olan xüşunətin əleyhinə mübarizə eləmək günü dünyada. Ona görə Mina Əhədini bu bərnamımıza dəvət eləmişik. Əvvəl Mina Əhədini xoş gəldin deyək. Çox məmnun, mən salam arz edirəm sizin tamamı əzizlər ki, bu bərnaməyə baxırlar. Mina Əhədi, siz təqribən 45 il bundan qabaq mübarizənizi başlayıbsınız. Təbizin əleyhinə, nabərabərliqin əleyhinə və belə arvadların azadlığının yolunda və arvadlara olan xüşunətin əleyhində mübarizə edibsiniz. Bu mübarizədə indi siz də özünüz də Hizbi Komünisti Karigərinin rəhbəriyyətindənsiniz. İllər boyudur ki, Hizbi Komünisti Karigərinin komite mərkəzində və dəftəri siyasında və rəhbərliğindəsiniz. Bu mübarizədə arvadların azadlığı ilə Hizbi Komünistinin mübarizəsi və hədəfləri rabitəsindən biraz təfsir verə bilərsiniz bizə? Bəli, dər həqiqət, əvvəl görək bu məsələni təfsir verim ki, tamam dünyada arvadlar təhdisi təmdilə bir xatırı sərmayedari və nizami ki, ələn dünyada hakimdir. Vəli, məsələn, mən ələn Almanda zindəyənlə qələrəm, çox təfavut var. Şəraiti ki, arvadlar fərzən Almanda varlar, o da İran olan. Biz dər həqiqət bir dənə məsələni moridində danışırıq ki, həm siz ələn işarə elədiniz, mən məsələn 45 ildir mübarizə edirəm arvadların hüququna. Vəli, 42 ildir ki, hökumət İslami gəlibdir, qudrətə yetişibdir və dər həqiqət bir ittifaq düşdü dünyada. Və o da bu cürdür ki, arvadların hüquqları, mövqeyyətləri, şəxsiyyətləri, hüquqları evdə, eşikdə, danışqahda, mühitikarda və tamamı bu məsail bərgəşdi şədid elədi. Yəni, biz ələn, məsələn, mövqeyyəti arvadlar İran ya Afqanistanda təvzih verə bilmək fəqət bundan ki, nizami sərmayedari hakimdir dünyada. Bəlkə dər eyni hal görək bunu təvzih verək ki, bu nizami sərmayedari İran, Afqanistan, İraq, ayrı keşvərlərdə bir hökumətlərdən difa elədi ki, məsələn, İranda hökumət-i İslami İran ya bir dənə cümbəşdə difa elədi bir ismi cümbəş-i İslami ki, əsasən onların hədəfləri və bir dənə mahiyyətləri buydu ki, arvadlara həmlə elədilər. Əgər məndən soruşuruz bu unvanı bir nəfər ki, salhay sal mübarizə eləmişəm və Hizbi Komünisti Karigəridə fəaliyyət edirəm, bizim təfavutumuz nə mənədir? Əvvəldən görək təvzih verim ki, vəxti hökumət-i İslami gəldi və həmlə elədi arvadlara, o zamandan bizim cümbəşimiz bir cür cavab verdi və bəqiyə bir ayrı cür. Məsələn, bu ki, hicab mühimdir, səngsar mühimdir, haqqı tələq arvad üçün mühimdir və çox adamlar deyidilər, bu hökumət ziddə emperialist Xomeyni, məsələn, elədi, belədi, sakit olin, ta görək nə cür olin. Biz əvvəldən dedik, nə, sakit olmuruq və mübarizə eləyiruq. Təmam bu 40 ildə ya 42 ildə biz fəaliyyət eləmişik və 29 ildir ki, Hizbi Komünisti Karigəri təşkil olubdur. Bu hizb həmişə bərabəri beynə zən, arvad və kişi və arvadların hüququndan difa eləyib, nə fəqət difa eləyib, bəlkə mübarizə eləyib müxtəlif ərsələrdə və nə fəqət mübarizə eləyib, bəlkə təvzih verib ki, illət nəmədir. Niyə bu ittifaqlar düşübdür? Və mənim nəzərimə bir dənə nöqtəyi mühim, ələn vaxt çoxdur, mən vaxtım yoxdur, vəli bir nöqtəyi mühim budur ki, biz
در این حال فوکوس علمش اسلام به عنوان بدان مذهب، به عنوان بدان ایدئولوژی، به عنوان بدان نگرش آرباتلار این وضعیت انده اسلام و نقد علمش برای اینکه به طور واقعی ایران دا حکومت اسلامی ایران دا بر اساس قوانین اسلامی دی آروات آدم حساب علمی آروات ناموس دا آروات اولدری قانون دا منو یازب دا و تمام حقوق آروات دار به اصطلاح زیر پا گویب حزب کمونیست کارگری مبارزه لی تمام ارسلرده و دفاعی آروات دای حق انده. در واقع من sizin söhbətlərinizdən belə متوجه olam ki siz deyirsiniz ki حزب کمونیست کارگرانی مبارزاسیندا اهدافیندا آرباتلارین آزادلیقی مهم بیر جنبسیدیر. یعنی آیری دیرلی حزب کمونیست کارگرانی اهدافیندان بله دی منظورونوز. بله بیدن بو بیز حزب سیاسی یوخ و مبارزه روخ تمام خلقی حقوقونا خاطر. شاید تفاوتمز بوده که توضیح بره رخ علت بو که کارگرلر مثلا وزلر بجرده علت بو که الان جمهوری اسلامی بیر بلا آدم اولدرده علت تمام مسائل توضیح بره رخ در این حال مبارزه سازمان بره رخ. پس وقتی نیمه جامعه اردا تحت ستم دلر خب بیزیم چه ده چخ مهم ده معلوم ده که مبارزه رخ مورد ده. Mina hadi bilirsiniz ki İranda arvadların azadlığının yolunda mübarizə eləmək bir məsələ bir ərsası hicab icbaridir. Yəni hicab icbarını ki arvadların başını çəkiblər bunu ləğv eləmək və bunu aradan aparmaq bir mühüm bir ərsadır ki arvadlar mübarizə edirlər əz cümlə və bu ərsədə mübarizə edənlərin də özlərinə görə çehrələri vardır, rəhbərləri vardır. Məsələn Doktoranın xiyabanı İnqilab vardır. Bu rabitədə hizbin fəaliyyəti ilə və bunların rabitəsi necə ola bilər? Sizin rəhnəmədiniz bu mürdə nə mənədir? Xob, hicab edən mühim məsələdir və hizb-i kommunist qarəkəri əvvəldən tozih veribdir ki, hicab əl-an İranda 40 ildir və ayrı keşvərlərdə bir dənə səmbol, bir dənə vəsilə sərkubdur hükumət İslamının əlində ya İslamilərin əlində. Pəs biz əvvəldən mübarizə eləmişik hicabi əleyhinə, nə fəqət İranda, dünyada da səy eləmişik, tozih verək, fəaliyyət sazman verək və 100% biz doktoranı xiyabanı inqilabdan defa eləmişik, arvadların haqqından defa eləmişik ki, hicablarını pərtab edirlər. Biz salhay sal təzahürat sazman vermişik, hicab ateş vurmuşuq, ot vurmuşuq, tamamı dünyada konsulgəri və sefaratxanayı Cumhur İslaminin müqabilində. حزب کمونیست کارگری تا او حدی که مسئله زنان و مشکلات زنان ایران در دخالت دیبده من فکر ایرم که هم مشکلاری گروبده هم جواب فریبده هم علنی و آشکار و تابو شکنانه رفتار دیب اونا خاطر تا حدی که خلق ایران در بیزی تانیده یا آرواتار بیزیم فعالیت دامیز لن آشنولوب لا بیزدن چوخ دفاع الیده به خاطر اینکه bu bir dənə hezdir ki, həm fəaliyyətlərində, həm şəxsiyyətləri ki, bu hezdə fəaliyyət elilə, xalq görür ki, əgər bu hezd qudrətə yetişsə, nə cür rəftar eləyəcək? Nə fəqət qanun, müqərrərat, fərhəng, sünnəti ki, ondan defa eləyək. Bəlkə əl-an özü öz içində şəxsiyyətləri var, rəhbərləri var ki, arvaqdırlar və kamilən çınaqda şüdədilə, kamilən məhbubdilə və kamilən ələni, məsələn, xəlqi haqqından, yarbaqdayı haqqından difa edilir. Mənzurum budur ki, həm teori, həm əməli hizb-i kommunist kariqəri vaqan sünnət çəkənidə və məhbubiyyəti çox icad edibdir bu məsələ beləsində. Minahat, icazə verin, sualı belə də soruşum ki, bəziləri mətləh edirlər ki, məsələn, hecab mühüm bir məsələ dəyilir və nə rabitəsi? کارگرنن هدف لرینن که سوسیالیسم رو بازی دارد. برو نظر توضیح بدید سیز. خب اولاری که بچه توضیح بدی لکه حزب کمونیست کارگری سوسیالیسم چی مبارزه لی پس خلقی چوری نرابطه وار یا خلقی مثلا هیجابو نرابطه وار درست دشم می لکه حزب کمونیست کارگری به عنوان بدن حزب سیاسی نجور فعالیت لی و اصلا هدف نمنده. بیز قبل از اینکه bu məsələni mətrəh eləyək ki, məsələn, kommunistuq ya sosializmə mübarizə eləyək, adamıq və qəlbimiz var və görürük ki, uşağı kötək vuruyilə, arvat haqqı yoxdur tələqala, imkanı azadiyə bəyan o məmləkətdə yoxdur, hər kəs hər söz danışı öldürüyilə. Bizim təmamı bu məsələlə işimiz var. Əgər karigəri
حقنی گیله اگر آروادی حقنی به اصطلاح پایمال لیله اگر اشاخ مجبور لگه ده خیابانده اشلیه اگر کرونا الان وارده و مردم قربانی لیله تمام بو مسائل حزب کمونیست کارگری مربوط تو برای اینکه خلقی مسئله سده بیز 80 میلیون ایرانده مردم زنده یعنی لیله تمام مسائلی که او مردم وارده بیزه مربوط تو به عنوان بیدن حزبی که آزادی برابری حقوق انسانی آینده بهتر بزادتن دفاعیدی بنابراین اگر تفاوتی وار بزنن بیدن آیرو حزب که مثلا آیرو جور فعالیت علی بوده که بیز دیروخ اگر حجاب اربط دایم باشنه به اصلا گویله بو حجابی معنیسه نمنده و نیه هر دنگلبته بو مسئله و نه جور علیه بلوخ جواب براخ و تمام مسائلی که گرو رخ او جامعه ده نهایتا دیروخ به خاطر سیستم اقتصادی به خاطر همین مسئله استثمار دو و اگر بونو بیز حل علیه بلوخ مسائل مختلف جواب برن ولی بیز تمام جبهه‌لرده مبارزه ایلی روخ و اتفاقا تفاوتمز بقیه بعضی چپلرن هم بوده که چوخ ادملر اوتوریل اوده دیله استثمار مهمده و فقط بو عرصده ایش گرورم پس حجاب منه مربوط دوی یا مینا احدی که علیه سنگسار مبارزه ایلی حقوق بشری ده کمونیستی دوی ایشه بیز بلانن چوخ درگیر ارمشو من دیرم که مسئله اصلی بوده اگر سنه تحقیر الیله اگر پولین یخده اگر سرپناهین یخده اگر هر مشکلی وار بو مشکلات بیزه مربوط تو حزب کمونیست کارگریه مربوط تو و بیز بو مشکلاتا از مشکلیمز بلی روخ راحل نشان بری روخ و فکر ایرم که تمام بو مسائل بیزم چه مهمده Çox məmnun minə hədə. Son sualım budur ki, ehtimalən sən mənlə muvafiq olasın ki, sərrastların yol bərən ki, azadlığa satar, hətta arvatlar da azadlığa satarlar. Budur ki, Cumhuriyyə İslamının hükuməti ki, orada bu qəvanını xalqın başına təhmil edir, sərnigun eləyək. Və səvvəli sərnigun olandan sonra belə xərəb bir qəvanini o məmləkətdə gələk olar. Hezbə komünist kargəri mühümtənin qanunları ki, qoyacaqda arvatların azadlığının murduna nələr ola bilər? من فکر کردم تمام به اصطلاح بو مسائلی که الان توضیح وردم یعنی در حقیقت حزب کمونیست کارگری سلبی دیر که نابرابری گرک اولماسو مذهب یا اسلام گرک دخالت علمسه بزن زندگانموز عربتانی بو که حق طلاقلار یختو بو مثلا مردود دو یا تمام بو مسائلی بیز دیمشو حجاب مثلا گرک اولمیه یا زن و مرد گرک عربت کشی برابر اولسونه به محض اینکه جمهوری اسلامی سرنگون آنده و اگر حزب کمونیست کارگری قدرت آلسا اولین قانونی که وارموز تمام قوانین اسلامی ملغا یعنی تمام قانونناری که حکومت اسلامی اعلام لیبته بیز اشقالدانیه سالجاخ بو قانونناره و اعلام لیجاخ درست برعکس تمام قوانین جمهوری اسلامی کشی اروات برابردل ارواتداری حقوقلارو خانواده ده وجوده هیچ کس اجازهسی یوخته که اروادی کتک وره اوده یا دیگه سن گوریک وظایف خانگی انجام وره هیچ کشی اجازهسی یوخته اوده حتی اگر با هم متعهل دل زن و شوهر دل مثلا اگر اروادین تمایل اولماست رابطه جنسی برقرار الیه بو تجاوز ده یا اینکه حق طلاق ارواتدارا گوریک تعلق تاپا حق حضانت اوشاخلار تمام او حقوقی که جمهوری اسلامی ارواتدارن الیف اروات انسان برابر کشینن و هر قانونی هر مقرراتی هر مثلا حق اعلام رو اروادنن کشی برابر گوری گلالا بیر نکته ده استرم بردا توضیح بریم بودا مهمه که قوانین بیز اعلام الیجاخ و حتما بیدن جمع گره اوتراله قانون یزاله قوانینی که منطبق ده پیشرفته ترین قوانین دنیا ده اروپا ده یا آیرو کشورلر ده ولی در این حال اولدن بیزیم چی روشنده که حتی اگر قانون اعلام الیجاخ حتی اگر تمام بو مسائل اعلام الیجاخ رادیو تلویزیون ده هر گن دیا هاروات کشو برابر دیلن مکانیزم خود به خودی جامعه ممکن ده مقاومت الیه بو مسائلی موردنده مخصوصا گرک توجه الیه بیز ایران ده کشیلرن مواجه یا کشی و اروادنن که فرهنگ اسلامی تا مغز استخوان اولارده وارده و او جامعه ده 100 سال اسلام وارده اونا خاطر گرک بیر سری مقررات توضیح و راخز بکنیز کارگری استی که در این حال توضیح و راخ نجور واقعا عملی الیه بخواستنر Çox məmnun minə hədə bənamımızda şirkət elədiniz. Bərnamımızın axırlarına çatırıq. Möhtərəm bir bərnamını görənlərə. Xidmətinizə ərz edim ki, televizyonun aşağı qismətində şumar telefon görürsünüz. O şumar telefonu ətmən yaddaş gələyin və o tərəqinə bizlə təmas olun. Quzarış verin bizə və nəzərinizi bu bərnamaların burdunda bizlə arada qoyun. Gecə gündüzünüz xoş olsun.